Bakhtiyar Fəsəbbek. Mətiyus Ulqunhümeyk. Mətiyus Qaxraman. Mahmudov Fəsulbeyk. Kinaz Əftanyar. Atabay Bölizon. Cimantaz 119. kursunda okuyan. Az okusumuz 3. ayı. Ders cərəyanları yaxşı. Qızı karlılara üstü ötədi. Okusumuz 5 saat adılay. Ders cərəyanları yaxşı alıp aradılar. Cəmadaşlanıram. Münasəbətlər yaxşı. Ders vaxtları öz vaxtına başlanadı. Dersdən kinəm. Çünkü mən nəsənizi sorab. Örgənin pırı başladı. Bana yön alış bərk verdi, təfsiyə bərk verdi. İndi həm praktikaya, etişimə yardaman bərk verdi. Yenə bilməsəm gərək, düşünməsəm gərək təbun alman. Kəni asla vaxt ötkəndən gəyək, ən məsələsi. Üzün yakın nəsən çıxıb, şun gəti, kəni yenə səsəb oladı. Bu mərkəz, ürgətdi, iş tap verdi. Bir muxtu, başqaca muxtdan, data muxtu. Belə gəsəyiz, başqaca şükanlıyım olasıdan, girəsiz, üzü köçədən, nə o dedi, rəsmi fark edədən belə gəsəyiz, başqaca xısətdir. Videomontaj kursunda okuşa ikinət duran balla olsa, okuşda məsələt bərəmən. Videomontajı uyanacaq və uyan balla, şuna gəlib, uyan sən təfsir etəmə. Görüşsün, birinci, o çırpda, şu YouTube-da nəsini görüşsün, bəbi icadkar, icad etadon nə, saha. Bu ikilənmək gərəkdir, videomontajdan zor. Başta qızıqsız boğuşu mümkün, ikinci aylarında zor olur. Videomontaj kursuna girecek ballara, İkiləmək, əldənə maqsad qoyub giriş gərək. O ilə bir yerində fayda yoxdur. Şur, ətəmən deyişir, məsələn, video montaj öyrənəcək olsa, əldənə maqsad qoyub öyrənmiş gərək.